Salam uşaqlar. Bugün sizinlə bərabər elektromaqnit induksiya bölməsindən qrafik keçidlərinə baxış eləyəcəyik. Gəlin ilk öncə bizə lazım olan düsturları yazaq. Biz bilirik ki, elektromaqnit induksiyada induksiya EHG-si nəyə bərabərdir? Mənfi delta fi bölünsün delta t-yə bərabərdir. Bu mənə nəyi verir? Biz bilirik ki, fi'nin t-yə olan nisbəti, yəni o deməkdir ki, fi'nin zamana görə törəməsi nəyə vermiş olur? Baxın, bu EHG-ni vermiş olur. Və yaxud induksiya cərəyan şiddətini yazaq. Nəyə bərabərdir? EHG induksiya bölürük nəyə? Müqavimətə. Düstur olur necə? Bayaq ki, EHG-nin düsturunu da qoyuruq yerinə. Yəni olur fi ştrix t, yəni maqnit selinin zamana görə törəməsi bölünsün nə? Müqavimət. Belə desək, EHG, yəni induksiya EHG-si ilə induksiya cərəyan şiddəti eyni olacaq qrafikləri. İndi gəlin bu nə deməkdir, onun aydınlıq gətirək. Necə ki biz düz xətli dəyişən sürətli hərəkətdə öyrənmişdik nəyi? Sürət V nəyə bərabər idi? S ştrix t-yə. Yəni bu nəyi göstərirdi? Bu göstərirdi ki, yer dəyişmənin zamana görə törəməsi nəyi verir? Sürəti verir. Və yaxud koordinatın zamana görə törəməsi nəyi vermiş olur? Sürəti vermiş olur. İndi uşaqlar, burada əsas məqam odur ki, siz burada induksiya EHG-sini və induksiya cərəyan şiddətini sanki sürət kimi düşünəcəksiniz. Fi'ni isə, maqnit selini isə nə kimi düşünəcəksiniz? Koordinat kimi düşünəcəksiniz. Siz sanki koordinatın törəməsi nəyə vermiş olacaq? Sürəti və yaxud digər tərəfdən maqnit selinin törəməsi nəyə vermiş olacaq? EHG-ni və induksiya cərəyan şiddətini. Gəlin indi qrafikləri keçid eləyək. O sizin üçün daha aydın olacaq. Məsələn, ilk öncə, gəlin buranı ayıraq. Gəlin ilk öncə mən çəkirəm qrafiklər. Nəyin nədən asılıq qrafiki? Fi'nin t'dən asılıq qrafikidir. Və qrafikin bax, bu formadadır. Bu formada biz dedik ki, fi'ni nə ilə əvəz eləyəcək? X ilə əvəz eləyəcək. Deməli, fi x-dir, yəni koordinatdır. Yəni, belə çıxır ki, koordinatın zamandan asılı qrafikidir və görürüm ki, qrafik nə eləyir? T oxundan uzaqlaşır. T oxundan uzaqlaşırsa hərəkət olur nə? Yeniləşən. Hansı istiqamətdə? Baxıram, müsbətdə çəkildiyi üçün deyirəm o, x oxu istiqamətində bərabər yeniləşən hərəkət edir. İndi gəlin, bunun digər qrafikini keçid eləyək. Yəni, hansı qrafikə? EHG qrafikini keçid eləyək. İndi soruşsunuz ki, müəllimə, bəs qarşıda mənfi var. O bir şey dəyişirmi? Bəli, dəyişəcək. Nəyi dəyişir? Gəlin onu təyin edək. Gördüm ki, qarşıdakı mənfi işarə uşaqlar x oxunun istiqamətini sadəcə dəyişir. Məsələn, burada koordinat və ya fi'nin t'dən asılığı x oxundaysa, qarşıdakı mənfi işarəsinə görə sadəcə istiqamət dəyişəcək. Yəni olacaq nə? X oxu əksi bərabər yeniləşən. Bərabər yeniləşən və yaxud yavaşan olmağı dəyişmir. Təkrar edirəm. Sadəcə x oxu və yaxud x oxunun əksi olmağı dəyişir. İndi bu qrafikdə görürük ki, hardan çəkəcəm onu? Mütləq x oxunun əksindən çəkməliyəm. Yəni, qrafik aşağıda çəkilməlidir. Onda xətti aşağıya uzadıram. İndi mən bunu nə kimi düşünməliydim? Axı, mən bunu V sürət kimi düşünməliydim. İndi yeniləşən hərəkətdə VT qrafikində necə olurdu? Qrafik T oxundan nə eləmiş olurdu? Uzaqlaşmış olurdu. Və yaxud gəlin digər qrafiklərə keçid eləyək. Məsələn, həmin qrafiki burada çəksək, sadəcə bu dəfə artıq istiqaməti fərqli eləyəcək. Necə edəcək? Qrafik uzadıram və belə bir qrafik götürürəm. İndi biz bilirdik ki, fi-t qrafikində fi'ni nə əvəz eləyirdi? X əvəz eləyirdi, düzdürmü? Mən koordinat zaman qrafikində nə edə bilərdim? Koordinatı sürüşdürə bilərdim sıfıra verə. Sıfıra sürüşdürməyə ixtiyarım var idi. İndi görürüm ki, burada hərəkət necədir? Burada hərəkət x oxu əksinə bərabər yeniləşəndir. Onda gəlin digər qrafikimizi çəkək. Digər qrafik nədir? EHG-nin, bir dəqiqə burada bir şey də qeyd edelim. Burada induksiya cərəyan şiddətinin EHG eyni düsturdur. Ona görə yuxarıda induksiya cərəyanda yazmaq mümkündür. İnduksiya cərəyan şiddəti və EHG nəyi əvəz eləyir? Burada sürəti əvəz eləyir. Buraya yazıram T. İndi baxın uşaqlar, bu birinci x oxunun əksi nə idi? Mənfi işarəsinə görə istiqamət dəyişəcək. Olacaq nə? X oxu istiqamətində bərabər yeniləşən. VT qrafikində biz nə edirik? Bilirik ki, yeniləşən hərəkət olduğu üçün qrafik düz xəttdə olacaq və nə edəcək? T oxundan uzaqlaşacaq. Bax, bu verdi bizə nəyi? Bu verdi bizə VT qrafikini və yaxud EHG-ni, induksiya cərəyan şiddətinin qrafikini. Digər tərəfdən başqa bir şəkil çəksək, həmçinin bu dəfə də fi'nin t'dən asılıq qrafikidir. Yazıram fi t. Qrafiki məsələn mən belə çəkirəm bu dəfə. İndi bu fi'ni nə əvəz eləyirdi? Onu qeyd eləyək, koordinat əvəz eləyirdi. İndi bunu mən necə adlandıracağam? Mən bunu adlandıracağam x oxu əksi bərabər yavaşayan. Niyə yavaşayan oldu? Baxıram ki, T oxuna nə edir? T oxuna yaxınlaşacaq. Oldu bərabər yavaşayan. İndi gəlin bu həmin qrafikin biz nəyin çəkək? EHG-sini çəkək. Yazıram EHG-nin induksiya cərəyan şiddətinin. Bunu nə əvəz eləyir? Sürət əvəz edir. Zamandan asılı qrafikidir. Qrafikimiz indi x oxu əksi olduğu üçün birinci. İkinci olacaq nə? X oxu istiqamətində
bərabər yavaşayan. Yavaşayan yerləşən olmağın dəyişmir, amma istiqaməti dəyişir. Yavaşayan olduğu üçün mən onu x oxuna neynəməliyəm? T oxuna yaxınlaşdırmalıyam. Deməli qrafikim nə olmalıdır? T oxuna yaxınlaşmalıdır VT qrafikində. Sonra digər tərəfdən gələk başqa bir qrafik çəkək. Məsələn üçün belə bir qrafik çəkirəm. Deyirəm ki, F-nin T-dən asılı qrafikidir. F nəyə əvəz edir? Qeyd eləyək koordinatı. Burası T-dir. Mənə deyir ki, qrafik baxın bu formadadır. Biz bildik ki, XT qrafikində qrafikini eləyərik, koordinat başlanğıcına sürüşdürə bilərik. Koordinat başlanğıcına sürüşdürsəm, təxminən şəkildə olacaq. Baxın, bu formada. Bu oldu necə hərəkət? Bu oldu X oxu əksi istiqamətində bərabər yavaşayan. T oxuna yaxınlaşdığı üçün adlanır bərabər yavaşayan. Digər tərəfdən EHG-ni çəksək. EHG-nin düsturun qrafikini necə çəkəcək? EHG induksiya cərəyan şiddəti, həmçinin bunları nə əvəz edir? Sürətin zamandan asılı qrafiki. İndi x oxu əksi olduğu üçün bu olacaq nə artıq? X oxu istiqamətində qarşıdakı mənfiyə görə bərabər yavaşayan. Baxın, qrafik olacaq bu formada. Bu bizə verdi nəyi? EHG-nin zamandan asılı qrafikini. Digər tərəfdən gəlin bir başqasına baxaq daha. Məsələn, verir ki, F-nin T-dən asılı qrafikidir. Təkrar. Bunu çox uzun çəkdim. F-nin T-dən asılı qrafikidir. F bizə nəyi vermişdir? Koordinatı vermişdir. Zamandan asılı qrafikidir. Və qrafik baxın belədir. Bu nə deməkdir? Bu deməkdir ki, gəlin də onu bir dənə sürüşdürək. Biz bilirik ki, koordinat zaman qrafikini nə edə bilərik? Zaman 0 oxuna sürüşdürə bilərik. O zaman qrafikimizi adlandıraq. Qrafik oldu düz xətt. Düz xətt qrafikində necə yazacaq? Düz xətt qrafikində yazırıq ki, yenə də hərəkətim oldu x oxu əksi istiqamətində. Qrafikin düz xəttli olduğu üçün biz bunu adlandırırıq necə hərəkət? X-in T-dən asılı qrafiki düz olarsa, bu olur nə? Düz xəttli, bərabər, sürətli hərəkət. İndi V-nin T-dən asılı qrafiki olacaq. X oxu əksində deyil, artıq mənfi işarəsinə görə istiqamət dəyişir. X oxu istiqamətində bərabər, sürətli. Yəni V konst bərabər, sürətli. Ona görə qrafik təxminən, baxın, belə çəkəcək. Sabit bir asılıq çəkmiş olacaq. Daha bir qrafik çəksəm. Tutaq ki, bu dəfə deyirəm ki, F-nin T-dən asılı qrafiki. F nəyə vermişdi bizə? Koordinatı vermişdi. Deyirəm ki, F, yəni yaxud koordinat dəyişmir. Biz bilirik ki, cismin koordinatı dəyişmirsə, o cisim nə eləmir? Hərəkət eləmir. Yəni hansı vəziyyətdədir? Sükunət vəziyyətindədir. Sükunət vəziyyətindədirsə, sürət nəyə bərabərdir? 0-a bərabərdir. İndi bunu mən EHG qrafikini çəksəm, EHG-nin induksiya cərəyan şiddətinin nəyi verir? Sürəti verir zamandan. Cisim hərəkət etmədiyi üçün onun sürəti də nəyə bərabərdir? 0-a bərabər olmuş olacaq. Gəlin bir başqa qrafikləri keçid eləyək. Tutaq ki, bizə bir qrafik verib. F-nin T-dən asılı qrafikidir. F nəyə vermiş olur mənə? Koordinatı vermiş olur. Qrafik təxminən baxın bu formadadır. İndi bu formada olan, biraz əyri çəkdim. Bu qrafikdə, bu isə, burada oxunur. Aha, bu hissədə gəlin adlandıraq. Bu olsun birinci hissə, bu olsun ikinci hissə. İndi birinciyə baxaq. Birinci olur nə? Birincini mən sürüşdürə bilərəm, yəni gətirə bilərəm bu vəziyyətə. Olacaq nə? X oxu əksi bərabər yavaşayan. İkinci qrafik olursa, bunun koordinat başlanğıcına bura sürüşdürəndə olur nə? X oxu istiqamətində bərabər yeyinləşən hərəkət. İndi bunların EHG-sini keçid eləsək əgər, EHG qrafiklərini keçid etsək, induksiya EHG-si, induksiya cərəyan şiddəti, bu bizə nəyə vermiş olur? Sürəti vermiş olur. Zamandan asılı qrafikidir. Birinci nə idi? X oxu əksində yavaşayan idi. Deməli, biz bu qrafiki əksində deyil, qarşıdakı mənfi işarəsinə görə X oxu istiqamətində bərabər yavaşayan, ikincini isə X oxu əksində bərabər yeyinləşən yazmış olacaq. Deməli, birinci oldu X oxu istiqamətində yavaşayan, ikinci oldu X oxu istiqaməti, əksi istiqamətində yeniləşən. Bu oldu 1, bu oldu 2. İndi məndən soruşsaz ki, müəllim, ola bilər ki, modulu verə bilər. Bəli, modulu verəndə qrafikimiz bax bu formada olacaq. Sanki siz həmin qrafiki modulda olsun. İnduksiya EHG-si, induksiya cərəyan şiddəti, bu nəyə vermiş olur? Sürəti vermiş olur. Modulda da deyən zaman biz artıq istiqamət mənfiyə keçid eləməliyik. Həmin bu şəkilləri çəkəcəyik, ancaq harda? Yalnız müsbətdə çəkmiş olacaq. Mənfidə çəkə bilmərik. Ona görə sanki biz birincini X oxu istiqamətində yavaşayan, ikincini də X oxu istiqamətində yeniləşən çəkmiş olacaq. Və yaxud digər qrafiklərə keçid eləsək, başqalarına da baxaq. Qrafiki bütöv çəkim, ondan sonra qaydaq.
qrafiki təxminən bizə baxın belə verir. Deyir ki, bax qrafik belədir. Və bunu bölür. Bu olsun birinci, bu olsun ikinci. İndi birinci baxıram ki, T oxuna nə edir? Yaxınlaşacaq. Ona görə birinci olacaq. X oxu istiqamətində bərabər yavaşlayan. İkinci şəkildə isə artıq mən onu koordinat başlanğıcına keçid eləyə bilərəm. Yəni baxın belə sürüşdürə bilərəm. Gətirib koordinat başlanğıcına qoysam olacaq X oxu əksi istiqamətində bərabər yeniləşən hərəkət. İndi həmin qrafikləri bura keçsək, onda istiqamət dəyişəcək. Olacaq nə? Birinci olacaq. Modul olmadığı üçün mənfiyə görə istiqamətin dəyişir. X oxu əksi bərabər yavaşlayan. İkinci olacaq X oxu istiqamətində bərabər yeniləşən. İndi qrafiklərə baxsaq, indi gəlin çəkək qrafikləri. Birinci X oxu əksində oldu yavaşlayan. Mən çəkirəm. T oxuna yaxınlaşmalıdır. İkinci isə X oxu istiqamətində oldu yeniləşən. T oxundan uzaqlaşmalı. Bu da ikinci. İndi bizə modulu dediyi üçün üçüncü qrafikdə. Mən onu sadəcə müsbətdə çəkəcəm. X oxu istiqamətində yavaşlayan və X oxu istiqamətində təzədən yeniləşən olaraq çəkə bilərəm. Həmin şəkli gəlin təkrar bura köçürək, davam edək. Deməli burada. İndi qrafiki baxın bu formada çəkirəm. Deyirəm ki, tutaq ki, qrafikimiz artıq bu formadadır. Yox, gəlin bunu bir dəfə mənfidə çəkək, bir dəfə yuxarı çəkdim. Bax, belə bir formadadır. Bu fi nəyə verir? Koordinatı. Koordinatı zamandan asılı qrafik. İndi grafikin bu birinci hissəsi olsun, bu ikinci. Birinci hissədə görürəm ki, neyinir? T oxuna get-gedə yaxınlaşacaq. Olacaq X oxu əksi bərabər yavaşlayan. İkinci qrafik isə buradan sürüşdürüb gətirirəm bura. Olur nə o zaman? İkinci qrafik olur X oxu istiqamətində bərabər yeniləşən. Qrafikləri keçid eləsəm, birinci X oxunun əksi idi. İstiqamət dəyişəcək olacaq X oxu bərabər yavaşlayan. İkinci olacaq nə? X oxu əksi bərabər yeniləşən. İndi X oxu istiqamətində yavaşlayan. Daha sonra oldu nə? X oxunun əksi istiqamətində yeniləşən. Birinci qrafiki vermiş oldu. Bu isə ikinci qrafiki vermiş oldu. Digər tərəfdən modul desə mənfiyə keçmirdi artıq. Birinci qrafik X oxu istiqamətində yavaşlayan. İkinci qrafik isə X oxu istiqamətində yeniləşən olmuş olacaq. Şurada və yaxud bizə FT qrafikini verə bilər. Gəlin yenidən yapışdıraq. İndi bizə FT qrafikini verə bilər. Bax, belə bir qrafiklər verə bilər. Bu bizə koordinatı verir. Tutaq ki, qrafik bax belədir. Biri belə, biri belə, biri də belə. Bir də yəni mənfidədir. İndi görürəm ki, koordinatın zamandan asılığı düz qrafik olarsa, istiqamətimizə baxaq birinci. X oxu istiqamətindədir və əgər qrafikimiz düz xəttli olarsa, bu olur nə? Düz xəttli bərabər sürətli hərəkət. İndi EHG-nin qrafikinə keçid eləsək, EHG mənfi işarəsinə görə, qarşıdakı mənfi işarəsinə görə istiqaməti dəyişəcək. Yəni olacaq nə? X oxu əksi istiqamətində düz xəttli bərabər sürətli hərəkət. Yəni mən sanki onu belə VT qrafikin mənfidə çəkmiş olacağım. Digər tərəfdən mənə əgər modulun desə, modulun dediyi üçün mən artıq onu mənfidə deyil, harda çəkməliyəm? Müsbətdə çəkməliyəm. Və yaxud mənə yenə həmin qrafiklərdən bir neçəsini versə, tutaq ki, bu dəfə qrafik artıq deyir ki, fi nədir? Fi sabit. Gəlin bir dəfə də aşağı olanı çəkək. Tutaq ki, biri bax belə bir aşağıdır, biri belə aşağıdır, biri də belə aşağıdır. İndi görürəm ki, istiqamət hara olacaq burada? İstiqamət koordinatı zamandan asılı qrafik düz xəttdir. İstiqamət olacaq X oxu əksi istiqamətində, yəni mənfiyə keçir artıq. Həmçinin necə hərəkət edir? Xəttlər düz xəttli olduğu üçün koordinat qrafikində olacaq düz xəttli bərabər sürətli hərəkət. İndi məndə istiqamət dəyişməlidir axı. Niyə? Çünki EHG-nin qarşısında mənfi var. Olacaq bu istiqamət nə? X oxu istiqamətində düz xəttli bərabər sürətli hərəkət. V nədir? V konstdur. Dəyişmir. Yəni V-ni mən müsbətdə çəkməliyəm. Və yaxud modul dediyi üçün yenə modulda müsbətdə çəkmiş olacağam. Bu mənə nəyi verdi? Bu mənə qrafikləri vermiş oldu. Və yaxud da uşaqlar mənə belə bir qrafikdə deyə bilər. Deyər ki, qrafikləri artıq sabit asılıq verə bilər. F-nin qrafiki koordinatı verir. Deyər ki, məsələn bu müsbətdədir. Sabitdir. Koordinat sabitdirsə, biz bilirik ki, cisim nə edib? Cisim hərəkət eləməyib, düzdürmü? Koordinat sabitsə, deməli cisim hərəkət eləmir. Yəni o nə vəziyyətindədir? Sükunət vəziyyətindədir. Sükunət vəziyyətində olan zaman cismin sürəti nəyə bərabərdir? Sıfıra bərabərdir. Siz sanki bu şəkli bax mənfidə, belə daha doğrusu sıfırda çəkmiş olacaqsınız. Bu bizim yekun qrafiklərimiz. Ümid edirəm hər kəs üçün aydın olar.